Səudiyyə Ərəbistanı ilə ticarət əməliyyatları aparan yerli sahibkarlara dəstək üçün yeni kredit xətti açılıb. Maliyyə xətti Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin təşəbbüsü və dəstəyi ilə Səudiyyə İnkişaf Fondu tərəfindən açılıb. Bu məqsədlə Səudiyyə Ərəbistanı səfirinin iştirakı ilə Səudiyyə İnkişaf Fondunun ixrac proqramı və Kapital Bank arasında razılaşma sənədi imzalanıb. Kobyanın idarə heyətinin sədri Orxan Məmmədov iki ölkə arasında iqtisadi ticarət, biznes əməkdaşlığı, xüsusilə də KOP sahəsində əlaqələrin inkişafı üçün böyük potensialın olduğunu deyib. Kapital Bank idarə heyətinin sədri Rövşən Allahverdiyev bankın kiçik və orta sahibkarlığın inkişafına dəstək verərək müxtəlif tarif paketləri təqdim etdiyini, yeni proqramın da biznesin inkişafına töhfə verəcəyini vurğulayıb.